Siyazan rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Bunlar Bakı şəhər sakinləri Emin Şöybov, Təvəkkül Nuriyev və İlkin İbrahimovdur. Belə ki, qabaqcadan əlbir olan şəxslər Siyazan rayon ərazisində yerləşən daş yarxanalarının birindən və fəaliyyəti müvəqqəti olaraq dayandırılmış bir neçə restorandan müxtəlif vaxtlarda bir ədəd qaynaq aparatı, 4 ədəd elektrik mühərriki, müxtəlif ölçüdə elektrik naqilləri, təmir tikinti alətləri, obyektlərə məxsus plastik və dəmir qapları oğurlayıblar. Saxlanılan şəxslər törətdikləri oğurluq əməllərini etiraf edərək, obyektlərə qanunsuz daxil olduqlarını, oğurluq yolu ilə əldə etdikləri qənimətləri isə icarəyə götürdükləri nəqliyyat vasitəsinə yükləyərək Bakı şəhərinə apardıqlarını və xeyli hissəsini şəhər ərazisində yerləşən Əlvan metal qəbulu məntəqələrində dəyərindən ucuz qiymətə satdıqlarını bildiriblər. Əşyaların bir qismi isə polis əməkdaşları tərəfindən maddi sübut kimi onlardan götürülüb. İlkin və Yeminlə bir yerdə prokatı maşın götürürdük. Gəlirik Siyazan rayonuna. İşləməyən obyektlərdən oğurluq edirdik, aparıb metaloma satırdıq. Qazandığımız pulu da bölüşdürürdük. Bu əməlimizə görə də peşmanıq. Təvəkkül və Yeminlə gəlirik Siyazan rayonuna. Daş şarxalarından yəhəs sabəklərdən oğruq elədik, apardıq, metoloma çatdıq, elədiyimiz əməldən peşmanıq. Hazırda faktla bağlı Siyazan rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, onların digər cinayət əməllərində iştirakçılarının olub-olmaması araşdırılır.